Bakı-Tbilisi Qars dəmir yolu Avrasiyanın nəqliyyat xəritəsinin önəmli hissəsidir. Dəmir yolunun açılması ilə layihə boyunca yerləşən ölkələr arasındakı ticarət dövriyyəsi və qarşılıqlı sərmayə qoyuluşu artıb. Bu yoldan istifadə edən bütün ölkələr arasındakı əməkdaşlıq dərinləşib. Bugün Bakı-Tbilisi Qars sabitliyə və təhlükəsizliyə xidmət göstərir. Dəmir yolunun uğurlu fəaliyyəti Azərbaycan, Gürcüstan və Türkiyənin geosiyasi əhəmiyyətini artırır və əlavə imkanlar yaradır. Biznesin inkişafı üçün, qarşılıqlı faydalı əməkdaşlıq üçün Bakı-Tbilisi-Qars dəmir yolunun çox böyük əhəmiyyəti vardır. Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisi ilə bağlı anlaşma Gürcüstanda imzalanmışdır. Ondan sonra Türkiyədə təməl qoyma mərasimi keçirilmişdir və nəhayət bugün Azərbaycanda, burada, Ələtdə bu yolun açılışını biz qeyd edirik. Bu yolun tikintisi Azərbaycan-Gürcüstan-Türkiyə arasındakı dostluğun, qardaşlığın nəticəsidir. Üç ölkə bütün sahələrdə uğurla əməkdaşlıq edirlər, bir-birini dəstəkləyirlər. Ölkələrimiz üçün, xalqlarımız üçün önəmli olan, dünya üçün önəmli olan layihələri icra edirlər. Bakı-Tbilisi-Qars bu layihələrin arasında öz layiqli yerini tutmuş bir layihədir. Bəzi xarici dairələr Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisinə inanmırdılar. Hesab edirdilər ki, layihənin reallaşması üçün lazım olan texniki imkanlar və maliyyə vəsaiti kifayət etməyəcək. Ancaq Azərbaycan, Türkiyə və Gürcüstan sübut etdi ki, güclü iradə, qarşılıqlı dəstək və inam olan yerdə bütün işləri görmək mümkündür. Bakı-Tbilisi-Qars dəmir yolunun fəaliyyəti bunun əyani sübutudur. Projenin önəmi tarihi İpek yolu üzerinde zaman ve mesafe olarak nakliyatçılarımız için en avantajlı imkanları sunmasından geliyor. Hızlı tren hatlarımızın tamamının devreye girmesinin ardından Çin'den gelen yük Bakü-Tiflis-Kars demiryolu projesi sayesinde orta koridor üzerinden 12-15 günde Avrupa Birliği ülkelerine ulaşacaktır. Şu anda Çin üzerinden Avrupa'ya giden yük miktarı 240 milyon tonun üzerindedir. Ülkelerimizden geçen orta koridordan bu yükün %10'un taşınması halinde bile 24 milyon ton ilave yük taşınmış olacaktır. Ümumi uzunluğu təxminən 850 kilometr olan Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin 504 kilometrlik hissəsi Azərbaycanın ərazisinə düşür. Bu dəmir yolu ilə bir günə Qarsa, iki gün yarıma isə İstanbula getmək mümkündür. Bu isə regionda turizm inkişafına güclü təsir göstərəcək. Bu yol istifadəyə veriləndən sonra mövcud yükdaşmalarla müqayisədə zaman fərqi iki dəfəyə dək azalıb. Layihənin tarixi İpək yolu üzərində qurulması region ölkələri üçün onun cəlbediciliyini artırır və eyni zamanda bu coğrafyada yerləşən türk dilli ölkələrin inteqrasiyasında mühüm əhəmiyyət daşıyır. Bakı-Tbilisi-Qars dəmir yolu Çinin, Mərkəzi Asiya ölkələrinin Avropa və dünya bazarlarına çıxışını asanlaşdırır. Avropa ilə Asiyanı birləşdirən və dünyanın 100 böyük layihəsi siyasına daxil olan Bakı-Tbilisi-Qars dəmir yolu xətti regionda sabitliyə, iqtisadi inkişafa ən böyük töhfədir. Bu töhfənin təməlində Azərbaycan, Gürcüstan və Türkiyənin sarsılmaz dostluğu, qardaşlığı dayanır. Ayşəm Rüstəmova, AzTV Xəbər.